Xarici xidmət orqanlarını işləmək vətənə xəyanətdir. Təəssüf ki, bu tip xəbərləri tez-tez eşitməyə başlamışıq. Azərbaycanın uğuru çoxlarının boğazında ilişib qalıb. Zatı, kökü olmayan vətəndaşlardan da xali deyilik. Belələr də daha tez düşür xaricin xüsusi xidmət orqanlarının təsiri altına. Südü, qanı təmiz adam vətənini satmaz. Azərbaycanın xüsusi xidmət orqanlarının peşəkarlığı sayəsində cəmiyyət bu tiplərdən təmizlənir. Düşmənlərin də arzuları puç olur qalır rəyində. Azərbaycanın xüsusi xidmət orqanları əməkdaşlarının peşəkarlığı ölkəmizdə baş verə biləcək təhlükələrin aradan qaldırılmasında mühüm rol oynayır. Adlarını bilməyib, üzlərini görmədiyimiz qəhrəmanlarımıza isə təşəkkür borcumuz var. İndi biz daha çox ayıq sayıq olmağa məcburuq. Dünya dəyişir, sosial şəbəkələrdə, xaricə səfərlər zamanı təsadüfü və şübhəli tanışıqlardan ehtiyatlı olaq, aldanmayaq. Xainin isə genetikası bəllidir. Belələri ifşa olunsa yaxşıdır. Onların ifşasında isə hamımız səfərbər olmalıyıq. Güclü, sarsılmaz dövlətçilik lazımdır.